Ələsgər beyin müalicə müəssisəsinə köçürülməsi, müalicə və müayinəsini orada davam etdirməsi üçün Ədliyyə Nazirliyinə və Pentensiya Xidmətə Vəkilin rəsmi elektron müraciətinə hələ də rəsmi cavab verilməyib. Bu barədə Amerikanın səsinə Toplum TV-nin təsisçisi Ələsgər Məmmədlinin qardaşı Nəsimi Məmmədli bildirib. Onun sözlərinə görə aprelin 12-sində təcridxanada Ələsgər Məmmədlinin yenidən ultrasəs müayinəsi aparılıb. Müayinə zamanı qalxana bənzər vəzində düyün şiş olduğunu yenidən təsdiq ediblər. Amma bildiriblər ki, düyünün ölçüsü 18-19 mm-dir. Hansı ki, həbsdən öncəki müayinə zamanı bu ölçünün 23 mm olduğu aşkar olunmuşdu və müayinənin nəticəsini təsdiq edən tibbi sənədlər də var. Ələsgər Bey ilə sonuncu dəfə aprelin 12-sində görüşəndə o yenə də boğulma hissindən əziyyət çəkdiyini bildirdi. Təcridxanada iynə biopsiyasının edilməsinə şərait yoxdur, əlavə diaqnoz və müalicə üçün özəl klinikalara müraciət olunmalıdır, deyə o qeyd edib. Qardaşı bildirib ki, Ələsgər Məmmədlinin səhhətindəki problemə görə aprelin 8-də ombudsmana rəsmi müraciət edib. Dünən ombudsman aparatının rəhbəri Aydın Səfixanlının rəsmi cavabını almışam. Onlar mənim müraciətimi Ədliyyə Nazirliyinin Baş Tibb İdarəsinin reisi vəzifəsini icra edən Rafail Mehdiyevə göndəriblər. Əlavə müayinə və iynə biopsiyası üçün özəl klinikalardan birinə bizim öz vəsaitimiz hesabına bu prosedurun aparılmasına şərait yaradılması tövsiyə olunub. Nəsimi Məmmədli hesab edir ki, qardaşı heç bir sübut, dəlil əsas olmadan həbs edilib. Nəsimi Məmmədlinin fikrincə səhhətində problem olduğunu bilərək, Ələsgər Bey kimi dəyərli bir aydını heç bir təqsiri olmadan həbsdə saxlamaq onun həyatına suiqəstə bərabərdir.